David Bey, hoş gördük sizi Washington'da. Ben de sizi hoş gördüm, teşekkür ederim. David Bey, zahmet olmasa özünüzü tamaşçılarımıza təqdim edin. Ben David Turan, Azerbaycan Milli Direniş Təşkilatının sözcüsüyüm. Eyni zamanda Güney Azerbaycan Sosyo-Kültürel Araştırmalar Mərkəzinin də sədriyəm və yaxlaşıq 8 ay olar Amerika'ya yerleşmişim. David Bey, zahmet olmasa təşkilatınız və bu təşkilat daxilində göstərdiyiniz fəaliyyət barədə dinləyicilərimizə nə məlumat verə bilərsiniz? Azərbaycan Milli Direniş Təşkilatı yeni bir təşkilatdır. Yəni Güney Azərbaycanlıların içəridə qurulan bir təşkilatdır. Bizim digər təşkilatlarımızdan ən önəmli fərqi budur. Və 2006 ilində qurulubdur. 2006 ilində İranda Azərbaycanlılar böyük bir aksiyalar geçirdilər və ondan yaxlaşıq 3 ay qabaq bizim təşkilat qurulmuşdu, fəaliyyətə başlamışdı. Amma İranın siyasi fəzası bizim təşkilata və bizə bənzər təşkilata açıq şəkildə fəaliyyət icazəsi vermədiyi üçün məcburən bizim təşkilat gizli idi və hələ də içərdəki fəaliyyətimiz, içərdəki faallarımız yenə gizli bir şəkildə işlərini davam etdirirlər və bu 5 il ərzində yəni 2001-ə qədər tam gizli olaraq fəaliyyət elədi. 2001-də yarı gizlilik mərhələsinə gəldi, çatdı ki, onun sözcüsü olaraq mən işə başladım və bizim də xalqla ilişkilər məsulumuz da işə başladı. Saytımız rəsmi şəkildə, Araz News saytımız fəaliyyətə başladı. Bizim öz saytlarımız vardı və biz içəridə daha çox Azərbaycan türklərinin orada öz haqlarını bilməsi və onların aydınlanması, fikirlərinin ortaya qoyulması üçün orada CD-lər yayınlanır, orada broşurlar yayınlanır, orada dəftərlər yayınlanır və bizim yəni içərdəki fəaliyyətlərimiz insanlarımız artıq bu haqların bilsinlər və insanlarımız o haqların istəmə mərhələsinə gəlib çatsınlar və bu son 6 ildə geniş şəkildə fəaliyyət edir və özünü də Azərbaycan Milli Hərəkət içərisində bir önəmli bir təşkilat yerinə gəlib çatdırıbdır. David Bey, Washington və onun ətrafında təqribən nə qədər güneyli yaşayır? Onların hansı kəsimi aktivlik nümayiş etdirir? Ümumiyyətlə, İran-Azərbaycandan mühacirət etmiş adamlar milli mədəni mübarizədə nə dərəcədə aktivlik sərgiləyirlər? Yəni bizim bildiyimiz qədər ilə Washingtonda, Virginia'da və Maryland'də bir çox Azərbaycan türkü yaşayırlar bu bölgədə və yaxlaşıq tam bir bilgimiz yoxdur, amma 300 minə yaxın olduğu deyilir. Bunların çoxu əskidən buraya gəlmişlərdi. Bilirsiniz, Azərbaycan Milli Hərəkəti yəni yeni bir hərəkətdir və ona qoşulanlar da yəni 1990-cı illərdən sonra özünü mətrəh etdiribdi və bizim nə yazıq ki, əskidən bura gələnlərimizin çoxu asimili olmuş Azərbaycan türklərdir. Yəni öz kimliklərin, öz hovviyyətlərin bilmirlər. Amma 2000 ilindən sonra Amerikaya yerləşən Azərbaycan türkləri ki, bizim gənc nəslimizdir və bütün haqlarını, öz milli hovviyyətlərini, milli kimliklərini yaxından bilirlər. Onlar yavaş-yavaş buraya yerləşirlər, fəaliyyətlərin başlayırlar və fəaliyyətlər də yavaş-yavaş Amerikada bizi görməyə başlayır. Çünki bizdə böyük bir güc vardı. Çünki Güney Azərbaycanda, yəni Azərbaycan bölgəsində siyasi bir güç olaraq tək Azərbaycan Milli Hərəkəti vardı və orada hər kəs əgər siyasi fəaliyyət eləmək istəyirsə, Azərbaycan Milli Hərəkətinin bir üzvü kimi fəaliyyət eləyir və onlara baskı olduğu üçün xaricə mühacirət etmək məcburiyyətində qalırlar ki, son 2 ildə daha çox Amerikaya gəlirlər, Amerikanın başqa statelərinə də gedirlər, amma daha çox Virginia və Washington ətrafında bizim bu siyasi işləri qabaq aparmaq üçün bir araya gəlmək istəyirik. Sizin üçün İran Azərbaycanı və orada yaşayan fəallarla təmas saxlamaq asandırmı? Əlbəttə ki, bu iş asan deyil, çünki İranda yəni baskıcı bir rejim vardı və biz bu baskıcı rejim, biz orada milli faallarımızla irtibat saxladığımız zaman bizə böyük bir problemlər deyil də, bizim üçün deyil, onlar üçün çıxardılar və onların xaricdəki, çünki indi İranda açıq şəkildə deməsələr də, xaricdə hər hansı bir mətbuatla, hər hansı bir yəni yayın orqanı ilə əlaqə saxlamaq bir cürm kimi, bir günah kimi görürlər və bunlar da əlbəttə ki, çətinləşdirilir bizim işimizi. Amma bizim yaxın yəni o təşkilat olaraq, yəni Azərbaycan Milli Direniş Təşkilatında oradakı faallar olaraq sıx ilişkimiz vardı. Günlük yəni oradakı xəbərləri alırıq və oranın durumu ilə yaxın bizə raportlar gəlir və biz bu raportları dünya gündəminə daşımaq istəyirik. Təşkilatı baxımından həmrəyliyi, güneylilər arasında həmrəyliyi gücləndirmək, saxlamaq məqsədi ilə Washington şəhərində və ətrafında nə kimi tədbirlər görürsünüz, planlaşdırırsınız?
Aslında bu bizim büyük bir hedeflerimizden birisiydi. Yani Azerbaycan milli hareketi içerisinde, yani Güney Azerbaycan'da indi birçok təşkilatımız vardı. Ve biz bu həmrəylik ve birlik yaratmaq fikrindeyik. Ve bunu da elbette ki, yani diğer təşkilatların da üzvləri ve hatta onların məsulları Washington'da da yaşayırlar. Ve onların yani faaliyet edenler de buradadırlar. Biz onlarla yakın əlaqə qurmaq istəyirik. Ve Güney Azerbaycan milli hareketinde olan təşkilatları bir çatı altında toplamaq istəyirik. Çünkü o zaman bizim gücümüz daha da artacaktı. Ve Azerbaycan Milli Direniş Təşkilatı bunlara yakın bakır. Çünkü istir bölgede olan değişiklikler ki gelir, bu elbette ki İran da öz təsiri altına alacaktı. Ve öz təsiri aldığı zaman Azerbaycan özünü birge olarak göstermesi lazım. Təşkilatlar olarak birge olarak göstermesi lazım ki, hani bu iddiamızda yoktur ki bir təşkilat olarak ortaya çıkıyor. Ama təşkilatların farklı fikirleri olsa da, farklı metodları olsa da ki hedefe doğru gitmekte bizim bir hedefimiz vardı. Ve o da Güney Azerbaycan'da. Biz o çatı altında, xüsusən Washington'da birləşib və işlərimizi o şəkildə qabağa aparmaq istəyirik. Davud bəy, Birləşmiş Ştatlarda və Qərbin başqa ölkələrində İran-Azərbaycan haqqında ətraflı məlumatın olmaması sezilir. Sonuncu da Washington'da bu barədə daha geniş miqyasda, yəni peşəkar miqyasda tədbir bir neçə ay bundan öncə olmuşdu Washington'da, Orta Asiya və Qafqaz institutunda. Bu tədbir bizim xatimizdədir. Bu növ tədbirlərin keçirilməsi sizcə İran-Azərbaycanda insanların taleyinə işıq salmaq baxımından nə qədər mühümdür və bu yönümdə nə kimi işlər görülə bilər? Bu bizim için çok önem taşır, yani əhəmiyyətlidir. Çünkü biz içeride çok faaliyet ediyoruz. Ancak bizim sesimizi dünyaya yansıtacak ve bizim işlerimizi dünyada gösterecek o mətbuat yoktur. Yani onun hamısını İran içerisinde görürler ve ne yazık ki, yani bu bizim büyük bir şikayetimizdir. Yani İran'ın sesi xaricdə olan organlar ki vardılar, onlar Azerbaycan'ın sesini hiçbir şekilde yansıtmırlar ve yansıttıkları zaman, yani əks etdikleri zaman da çok küçük miqyasda onu eləyirlər ve eşikdə yani Azerbaycanlılar gördüğü zaman ki Amerika'da veya başka bir ülkede bizimle bağlı bir tedbir geçirir, elbette ki onlar daha çok sevinirler. Çünkü onlar seslerinin bir yere çattığını görürler ve onlar da artık istekleri onların bir demokratik istekti. Yani bir insanın öz ana dilinde təhsil alabilme ihtiyacı ve hissi onun bir demokratik isteğidir ve görürler ki dünya da bunu görür. Ve biz bu tedbirlerin daha da geniş olmasını, elbette ki o Washington'da geçen aylarda geçirilen o tedbir bizim için çok mühimdi. Çünkü Washington'da ilk belə bir tədbir keçirdi və bunların devamını istəyirik. Yəni biz buradakı olan faallar olaraq və təşkilatlar olaraq da bunu görmək istəyirik və Azərbaycanın yaşayan, yəni Washington'da yaşayan Azərbaycanlılar bundan sonra həm Amerika'da və həm də dünyanın başqa ölkələrində tədbirlərin daha geniş şəkildə yayılmasına yardımcı olacaqlar. Çox sağ olun David bəy, təşəkkür edirəm sahibə görə. Mən də sizdən və VOA-nin bütün çalışanlarına və xüsusən də Azərbaycan servisindən bu röportajı hazırladığı için çox təşəkkür edirəm.